misgərlik idi kəndi Lahıcın. Yazıb made in Atropatina. Burada yazısı var, logosu var. Atropatina. Belə. Bunları kim, belə deyim, istehsal edir? Kim cədir? Qədimdən var, təzə var. Bu təzə yapışır məsələn bunlar. Hə, onu işləmədir. Qədim hansıdır bəs? Qədim deyil, bu xadır. Hə, bax, qədim var, ki var. Hansıdır? Bu təzə deyil. Ooo, qəşəyən. İçəri ki bu? Havcudur da bu. Nə həcədir? Bu şeydir, Harley Davidson. Havcudur. Harley Davidson budur. İçəri? Bu 20-yədir, bu 40-yədir. Bundan böyük. Evet. Bundan böyük tam 1300. Ooo, bu çok sert şey, sertten zaten. Bu Harley Davidson. Şeyde qaz, qazın, qaz olmasın şeyde. Hissəsi. Balta var, qədimi balta var. Qədimi balta var, ya. Maskeye tükürsünüz siz. Hala dinin dini. Bunu neft ökürsün, oradan gəlmiş. Bunu özümüz düzətmişim, nə oldu? Onun var 220-dən qabaq düzəlmişim. Bunun içində neft var da? O neft də törməli, yağ da törməli var. Bu bütün dünyada məşhur. Yer növdü azdır yəni. Cün çox, cün çox. Nə belə belə? Bu, təsbihi big versiyası. Bu fosforlu təsbihdir. Görmürsən? İndi yaşıldı. İndi işığı yandırana ağaracaq. Yəni adi ağ təsbih olacaq. Bunu içəyə düşün. O 5 manatadır ya 4 manatadır. Əhməd, Lahıc haqqda təsiratları. Lahıc tarixini, qədimliyi. Belə bir çaydaşı. Hansı bu tünür? Mismarlar yəqin ki tarixi olmaz. Ya bunlar yəqin nəsə satmaq üçün. Asırlar belə satırlar. Lahıc İsmayıllı. Qarşıda nələr belə deyim gözləmək istəyirsən, nələrlə qarşılaşmaq istəyirsən? Qarşıda sən mənə söz verdiyin kimi şəlalələr söz vermişsən, şəlalə götürürsən. Şəlalələr silsiləsi. Silsiləsindən gedirəm ki, ora qədər sağ-salamat gedib çıxacaq və kameramızın zarətkəsi ölməyəcək. Və istəyirsən. Kameramızın 10 metr dərinlikdə çəkə bilmə potensialını yoxlama ehtimalını nəzərdən keçirəcək. Aha. Şəlalə.